ATV'nin toyunda Əlikram Bayramov bəyi uğurlayıb nə qədər pul qazandı? O çörək ağacı saydığı subay gənclərə üzünü tutub çağırış edəcək. Promoy çörəyimi sizdən çıxır. Necədə mən gəlib gediblər? 10 dəfə. Sevdiyi xanımın qapısına 10 dəfə elçi gedəndən sonra hər cavabı alan bəyin etirafı. Qaynatandan qorxursa. Birazdan. Gününüz uğurlu olsun. Hər vaxtınız xeyir. Bugün çox maraqlı qonaqlarımız var, hər zaman olduğu kimi. Və mən həmin qonaqları dəvət etmək istəyirəm. Beləliklə, bizim əzizimiz Respublikanın xalq artisti, dəyərli sənətkar Teymur Mustafayevı dəvət edirəm. Var olasınız. Sabahınız xeyir olsun. Xalqımızı salamlayıram. Buradakı tamaşaçıları salamlayıram. Peşəkar profesional Teymur adaşımın ansamblını salamlayıram. Bəli. Burada İlqar Toğuzlu da var sazımız, ustamız. Maşallah. Necəsən mi? Sağ olun qızım, yaxşı. Maşallah, hər zamanki kimi gümra, enerji dolu və səhər-səhər necə olmalıdır insan eləsiz. Həlləri eşitmirəm. Təşəkkür. Biraz enerji ver mənə. Enerji, enerji, səhər-səhər enerji lazım. Əminin canı üçün əvvəl maşallah, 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 tanımadım sizi. Dedim bu 15 yaşında qız hardan gəlir? Avropadan gəlir. Franşujinkadır bu, nədir bu? Birazdan tərifləmə, birazdan boynalı sərfə. Bəh, bəh, bəh. Gözəllərin gözəlisən, sevdamın sən əzəlisən. Can əmi. Qəti qorxusu yoxdur, əmi canım. Təşəkkür eləyəm. Xoş gəldiniz, əmi, var olasınız. Sağ olun. Teymur Mustafa, Respublika xalq artisti. Dəyərli sənətkar, bugün canlı əfsanə Teymur Mustafa qonağımızdır. Növbəti qonaqlarımız bir-bir hamını dəvət edəcəm, yəni belə. Əməkdə mədəniyyət işçisi Zülfiyə İbadova, Aşıq Abdı Musayev, Mənzurə Musayeva, Əlikram Bayramov. Xoş gəldiniz. Xoş gəldiniz, Abdı Məli. Ay, sən sabah xeyir olsun. Sabah xeyir olsun. Yeni haykırı seçirəm mən sənə. Qadəqam, sabah xeyir olsun. Xoş gəldiniz. Necəsiz? Gözümüzə gözəl dəyirsiniz. Çox gözəl. Həmcə gözəldir. Var olasınız. Biraz bir bağlıca yorğunçuluq var. Təbii ki, ötən gün yenə naneli verişin çəkilişi idi. Möhtəşəm bir bazar günü sizə naneli verişi hazırlamışım. İnşallah. Mən istərdim ki, indi hörmət tamaşaçılar bir anonsu izləyək. Əlikram müəllimi toya gedib. İlklər, demək, Mənzurə xanımı idi, Yusif Mustafayev idi, Manaf Ağayev idi. İndi görək, Əlikram bayramın başına nələr gəlir. Bir izləyək anonsu. Şoa TV-nin toyunda Əlikram Bayramov bəyi uğurlayıb nə qədər pul qazandı? O çörək ağacı saydığı subay gənclərə üzünü tutub çağırış edəcək. Promoy çörəyimi sizdən çıxır. Birazdan. Birazdan bütün bunlar yaşanacaq, amma biz kimin çıxışı ilə başlayırıq bugün? Əminin. Əmi. Əmi, gəldim. Gəlsin bizə iləşək. Bu əmi... Əmi buyursun bizə iləşək. Yox, ara iləşirsiniz. Bu əmi oxuyur, biz rəqs eləyirik. Əmi oxuyanı neyə? Mən heç olmasa saz qoya bilərəm. Mənə bir ama.
Azad Azərbaycan sabahın xeyir, salam Nana xanım sabahız xeyir. Azad Azərbaycan sabahız xeyir, salam Nana xanım sabahın xeyir. İllər keçir qoynum dönür cənnətə, bəzək verir çiçək sənə. Xoşbəxt yaşadan sevgili cananı vətəndir. İlham uzaq ölkədən almaq nəyə lazım? Xoş nəğmə gözəl mahnı Gülüstan vətəndir. Başqa bir aləmdə səadət, ağ güllərinin daimi ünvanı vətəndir, vətəndir. Öz doğma Azərbaycanıma qurban olum mən. Qəhrəman oğulları yetirən Azərbaycan vətəndir. Ağrı dağın ətəyində uçan göyəcin olsam, Ağrı dağın Çeviri ve Altyazı M.K.
Çox sağ olun. İcazənizlə qonaqlarımız oxusunlar. Bəli, bəli, bəli. Oxusunlar mı? Əminin bir yerinə... Bəli. Əmin otuşdu. Bir əminin gürültü var dışlarına. Əmin də aşk deyil, əmin eşkə düşür. Mən sizə deyirəm, bu kişi eşkə düşüb et kim mənə inanmır. Əmin bir eşki var idi, bu Təbəri xanım, Allah rəhmət eləsin. Oturan yoxsa hələ oturmaq olmaz. Bəli, beləliklə, Əlkan mənim, gəlin bura. Toyda, toyda nə inədir siz? Toy, nə toy? Toy, nə toy? Toy, nə toy? Valla, Azadla bir toya getdik. Çox gözəl bir ailə idi, çox belə. Gelib, musiqi səbəbə, getdik, gördük, klarnet ifasının toyu, qismətə bax, valla. Heç bilmirdik, içəri gələndən sonra görmüşük ki, bizim çox dəyərli musiqiçi kollegiyamızın, bir kollegiyamızın bir toyudur. Gözəl bir toy. Çox gözəl toy. İzləyək, izləyək, baxaq. Nəsədə mən gəlib gediblər? 10 dəfə. Sevdiyi xanımın qapısına 10 dəfə elçi gedəndən sonra hə cavabı alan bəyin etirafı. Qaynatandan qorxursa. Birazdan. Sən bütün bunlar olacaq, amma ilk ifa sizdən gəlir. Bugün tamamıdan gözəlsən.
Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Buyurun. Neçə dəqiqəniz qalıb? Reklama qədər neçə dəqiqəniz qalıb? Reklam fasiləsinə ayrılırıq. Şoa TV-nin toyunda Əlikram Bayramov bəyi uğurluyub nə qədər pul qazandı? O, çörək ağacı saydığı subay gənclərə üzünü tutub çağırış edəcək. Paramoy çörəyimi sizdən çıxır. Birazdan. Sizdə mən gəlib gediblər. 10 dəfə. Sevdiyi xanımın qapısına 10 dəfə elçi gedəndən sonra hə cavabı alan bəyin etirafı. Qaynatandan qorxursa. Birazdan. Hörmətli tamaşaçılar, gəlin sujetimizi izləyək. Tanınmış müğənnimiz, sevilən müğənnimiz Əlikram Bayramovla bərabər bugünkü toya gedəsən. Hara toya çağırıblar, hara? Bu gün, biraz bundan qabaq bəyimizdən gedib ki, qaynatam razı deyil toy səhməyə. Bir valla. Valla. Ana onun qaynatası mən pişirim də. Pişirə bilərsən. Hə, evlilikdən gözəli yoxdur, mən subələr deyirəm, evlənim çünki. Paramoy çörəyimi sizdən çıxır. Cibinə nə qədər? Allah pulum cibimdə. Baxın görüm nə qədər var. Mənə maraqlıdır. Cibimdə pul çox gəzdirir. Neçədən cibim var? Cibimdə pul çox gəzdirir. Lazım deyil, istəməm. Görüm nə qədərdir. Hörmət tamışır. Baxın, bax, 2. Olmaz. Nə qədər? 400-ə yaxın. 400-ə, valla. Zamanat 1000 manat, 2000 manat cibimdə pul gəzdirir. Cibimdə pul gəzdirir, o kartda var. Başının qiymətini içəri, sənin nəyə lazımdır? Qoy Allah dağlarının hamının işi bu kişilərə salsın. Gedəyə. Mən öpərdim, olarsa da. Ha, olar, heç öpmək. Onun məlimi var, amma bucaqla, bağına bağlı. Hər dəfə biz müğənnilərimizi xərcə salıq. Bu dəfə müğənnilərimiz bəyimizi xərcə salacaq. Bəyimizin atasını xərcə salacaq. Nə qədərdir? Qoy bir dənə baxım görüm. Qoy baxım görüm. Qoy bir dənə baxım. Yox, getməyin. Hörmətli tamaşaçılar, sağ ol. 20 manat Əlikram müəllim görürsən. Əlikram müəllim lazım. Yox, yox, qalsın. Hanı bəy? Gəl, dostlar gəlsin. Bəyimiz öz toyunda klan itibar edəcək. Azad bir göz girib bağa, azad bir göz girib bağa, gəzir boylama boylama, gəzir boylama boylama, ala gözü sola sola, ala gözü sola sola, süz
Yazdırmaz dostlara
sualım var.
sağ olun. Təşəkkürlər. Evet, tamaşaçılar, kısa fasulye ayrılır, kısa fasulyeden sonra devam edecek. Neyse de ben gelip gelirler. 10 dəfə. Sevdiyi xanımın qapısına 10 dəfə elçi gedəndən sonra hə cavab alan bəyin etirafı. Qaynatandan qorxursa. Birazdan. Əli Kiram müəllimi tanıyırsan? Əli Kiram müəllimi, bayram, hə? Yox, mən. Tanıyırsın? Əli Kiram Bayramov. Televiziyer görmüşəm. Bəli, görsünüzsün, yanınızda görürüm. Səni çox istədim, bir dənə üzündən öpmək istəyirəm. İcazə verərsən. Öpün. Ceyhunu çox istəyirsiniz? Bənə, birbirini sevdi, biz də deyəm, Allah xeyir versin. Amin, amin, amin. Elçilikdə iştirak eləmişsiniz siz özünüz? Elə mi? Birinci naz edərdiniz də qız evində. Bilirəm ki, özünüzü naza qoymuşsunuz. Neçə də mən gəlib gediblər? 10 dəfə. Ay ana, sən seçmisən gəlin bacını, yoxsa oğlunu seçmisən? Düzün deyək. Özü seçir. Necə oldu gəldi sizə dedi ki, ay ana, mən evlənmək istəyirəm. Bacına deyir, bacına. Sonra biz də getdik elçiliyə verdilər inşallah. Bugün sevincinizin həddi hüdudu yoxdur. Oğlunuzun toyu gəlir. Çox sevinirəm. Neçə də mən elçiliyə getdim? Çox. Bəy deyilci, qaynatan biraz çatın adı. Çox, bəli, bəli. Bəs nətər oldu onu bişirib aldın bizi? Güclə. Sevib ailə idi bursan da, yoxsa ailədən deyiblər, ailələr arasında olur? Xeyr. Sevib ailə. Bəli, bəli. Neçə idi xanımı tanıyırsan? Diri. Öz aramızdır, qaynatandan qorxursan. Həyəcanlı. Elçi göndərəndə heç həyəcanlanırdın ki, bir dənə sahib müəllim nəsə yox cavabı deyər elə. Əlbəttə ki. Yəni neçə dəfə neçə getmişsən? Nənəm deyir bir 10 dəfə gəlib deyirsən. Ola bilər, hə, olar. Olar. Hər dəfə gedəndə gözləyirdin ki, ayla nə cavab gələcək, nə cavab, hə? Ceyhun, sənə birinci oğul arzulayıram. Sonra qız, qızsız ev olmasın da, qız evin yaraşığıdır. Allah onları qismət eləsin. Ürəyinin nə mahnı keçir, sən oxuyum. Əli Kiram müəllim gəlib bu toyu mahnı ilə yola verir. Amma istəmirəm, mahnı ilə yola verəsin. Nədir, toyun xərcini çəkməliyəm, elə oxumağın xərcidir daha. Mən bəyə gəlinə mahnı oxuya bilərəm, amma nəmər yazdıracam. Ay, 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 işıqın Tamaşaçılar, toya gətirəndə gətirə bilmirəm, aparanda da apara bilmirəm. Olmuşam, oynamışam, uzatmışam, kullanmamışam. Əli Kiram müəllim, qapımı. Ay Əli Kiram müəllimi döyürlər. Ay Əli Kiram müəllim. Ay yox ki, aç, aç, aç. Aç, gəl də, gəl gəl. Aparım maşına mindirim, ondan sonra rahat olum. Gözləmədiyiniz bir anda biz sizin toyunuzda ola bilərik. Belə Azərbaycanımızın sevilən müğənniləri ilə bərabər. Tay nə lazımdır? Gəlirik, iştirak eləyirik, toyunuzda oxuyuruq, pul da yazdırırıq. Hələ oynayırıq. Hələ oynayırıq. Evet, tamaşaçılar, bax belə maraqlı, qəfildən bizdə belə bir rubrika var, biz toya qonaq gedirdik. Bəli. Və maraqlı belə, Ərkan mənim çox sağ olun, sözünüzü yerə salmadınız. Çox sağ olun. Təşəkkür edirəm sizə, çox sağ olun. İndi hal-hazırda növbəti ifa gələcək, növbəti ifa isə gəlir yenə də Əmidən, bizim gözəl, dəyərli sənətkardan. Allah Əmiyə cansın. Əmi, necəsiz? Ay əmi, halınız, əhvalınız, özünüzü necə hiss edirsiniz? Buna danışırıq onsuz da. Hə, bağışın. Necəsiniz? Qara gözlüm Nana xanım. Bəli.
Qələm qaşlı nanə xanım, al yanaqlı billur buxaq, fındıq bırım, püstə dodaq, zənaxtanım nanə xanım. Necəsiz əmi? Əlləri eşitmirəm. Ay əmi, bir dəqiqə, bir dəqiqə. Əmi, əladır. Əmi, mənim sualıma cavab versin. Əmi, necəsən? Şükür olsun Allaha, hələ gümrəham. Yaxşıdır mənim şey? Bəli, şükür Allaha. Təbii ki, əmi hər zaman baba belə səliqə ilə gəlir. Əmi, bizə bu gəldiyiniz verilişlərdə, veriliş ərzində təbii ki, sizin ifalarınızla böyümüşük. Bir nəsil böyüyüb, bəli, böyüyəcək, bu hələ davamlı olacaq. Teymur Mustafayev bu bir tarixdir. İsim Teymur Mustafayev, yəni mən uşaqlıqdan gözümü açmışam və biz hamımız Teymur Mustafayev mahnıları ilə böyümüşük. Əminin duruşu da, səliqəsi də, səhnə mədəniyyəti də, davranışı da hər zaman bizə yalnız və yalnız insanlara gözəlliyi bəxş etmək, insanlara yaxşılıq, nə bilim, təbəssüm və tüm bunları bəxş etmə həvəsini bizə ötürdüz. Sizi Allah Taala buna görə qorusun. Nə olarsa olsun, əminin min problemi də olsa, əminin ürəyindən, nə bilim, indi, təbii ki, əmi bunu bir üzə vermir, heç vaxt da bir üzə vermədi. Heç bir zaman, bir dəfə ulduz olduğunda sizə bir sual verdim. Siz bilmədiniz, amma mən çox peşman oldum o sualı sizə verdiyimə görə. Yəni, özəl həyata aid idi. Nəyə görə peşman oldum? Əmi gülən gözləri ilə yenə də mənə başa saldı ki, çox dərində o söhbət, nanə. Həmişə gülən insanlar, hər zaman gülən insanlar hər hansısa bir ürəyində yaranı, ağrını da elə o təbəssümü nə qədər çox bəxş edir o insan. İnanın ki, ürəyində də elə o boyda da bir ağır bir yükü də olur. Bu həyatdır. Amma sizin duruşunuz, sizin gücünüz, sizin hər zaman bir dəfə əmin kiməsə görmədim ki, söz atsın. Bu da bir mədəniyyətin növüdür. Bu da bir, nə bilim, mən bilmirəm, söz atmağı, mən söz atmaq, bəlkə, bilmirəm, mən əmin, indi deyirəm, əminin ürəyi heç mi yanmadı ki, məsələ söz desin, əminin xətrinə dəyənlər olmadı mı? Əmi, kulis arxası biz verilişə başlamazdan öncə qulağımıza fıçıldadığı sözlər olub, valla, xətrimə filan yerdə dəydilər, valla, belə həvəsdən düşdüm, valla, bu oldu. Amma əmi heç bir zaman efirdə heç kimə heç bir söz söyləmədi. Bu sənətkarlara xas bir keyfiyyətdir. Bu sənətkarlara aid bir, mən düşünürəm ki, bir aliliqdir və bugün sizdən, sizin kimi sənətkarlardan örnək götürəcək elə mən, biz efir qarşısında izləyən tamaşaçılar, elə bu sənət nümayəndələri, elə aparıcılar, hamımız çox şey götürməliyik, götürürük və götürməliyik. Niyamətli Musayev xalq artısı qonağımız idi. Hər bir insanı nə sövsələdən çıxara bilər. Amma səbəb olmadan, hövsələdən kimsə çıxarsa, nəsə söz atarsa, bu biraz anlaşılmamazlıq olur orada. Əminin ünvanına o boyda söz çıxartmışlar ki, Niyamətli Musayevin ünvanına ki, Niyamətli müəllim, yəni Niyamətli müəllim uzun illər yaşayacaq, əbədi inşallah. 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 Əlbəttə, əlbəttə. Siz başa düşdünüz. Allah ömür versin. Amma canı sağ ikən və bu yaxınlarda elə bilirəm ki, ara ananızda o qədər yaş fərqi yoxdur. Bir yaş, iki yaş fərq var. Niyamətli müəllimdir, sizsiz. Dədə Süleymandır. Dədə Süleyman, Allah can sağlı versin sizə. Amin, amin. Sənətkarlardır var. Bəli, xalq artisti Arif Babayev, var olasınız. Allah sizə can sağlı versin. Öyü sənətkarınızdır. Əli Baba Məmmədov, Əli Baba müəllim, var olasınız. Allah sizi qorusun. Allah... Yəni, Azərbaycan musiqisinin sütunlarıdır. Canəli Əkbərov, Allah şəfa versin. Canəli müəllim, Allah sizə can sağlığı versin. Respublikan xalq artisti Zeynəb Xanlarova, Allah sizi var eləsin. Sağ olsun. Xalq artisti Flora Kərimova, Allah sizə uzun ömür can sağlığı versin. Salam göndərirəm buradan Flora xanım. Elmira Rəhimova, Elmira xanım, öpürük sizi, var olasınız. Yəni, bu Yalçın Rızazadə, Respublikanın xalq artisti. Yəni, o qədər danışma, nə yaxşı ki varsınız, amma sizdən
bizdən örnək götürüləcək çox məsələlər var. Niyamətdin müəllimə dedim ki, Niyamətdin müəllim, belə bir mövzu necə ola bilər sizin üçün belə bir xəyal? Hətta mən belə inanmışdım, çox həyəcanlanmışdım ki, Niyamətdin müəllimə nəsə oldu mu? Yəni düşünmədim bu cür bir məsələ, çünki Niyamətdin müəllim balaca adam deyil ki, Niyamətdin müəllim nəsə olsun biz xəbər tuta bilməyək. Və Niyamətdin müəllim dedi ki, yəqin ki, xəbəri eşitdiniz nə dedi? Dedi ki, əgər o xəbəri yazan insana mənim xəbərim pul qazandırıbsa, o ailəsini çörək aparıbsa o xəbərlə, mən halal eləyirəm. Bu böyük. Sağ olsun, bəli, sözdür. Böyük bir, mən düşünürəm ki, həm də dərs idi. Bu, Niyamətdin müəllimin belə bir rəftarı həm də ona işarə idi ki, biz axı hər şeyi çox sakit bir şəkildə, sözlə, onsuz da o insan öz payını da götürüb və mən bilirəm ki, bilmirəm indi kim idisə o şəxs, əmin sizi ayaqda saxlayıram, amma mən bu sözləri bilməm, bəlkə həm də fürsət olmaz bir də sizə deyəm. Amma bugün sizə, bu illər ərzində bizə bütün bunları yaşatdığınız üçün var olasınız. Yəni, Teymur Mustafayev kimi sənətkar, əgər bugün səhnəyə özü bax, bu səliqə ilə, səhmanla gəlir və heç kimə nə giləylənmir. Çünki biraz insan yaşlananda xüsəyən olur. Nə giləylənmir, nə söz atmır, düzmü söylüyürəm, nə kimisə, filan kəsli filan şey var, niyə məndə olmadı, niyə yoxdur, axı mən Teymur Mustafayevam, niyə mən bu haqda heç bir zaman danışmadım? Danışmadı, heç bir zamanda eşitmədik biz bunu sizdən. Allah siz var eləsin, buna görə siz var olasınız. Əmin, sağ olun, mən bunları sizə söyləməyə özümə borc bildim, mən düşünürəm ki, bugün bizi izləyən milyonlarla tamaşaçı hər dəfə gəlir, onsuz da bizə o gözəl abu havanı, o əhval rüyəni bəxş eləyirsiniz. Bəs bizə nə olub, biz niyə danışmayaq? Sağ olun. Çox sağ olun. Sağ olun. Nənə xanım, əmi çəkən dərdi fil çəkə bilməz. Dərdimi çəkərəm yarım gəlincə. Keşkə bir görəydim nazlı yarımı, nazını çəkərəm nazım gəlincə. Allah, tamaşaçılar, siz nə demək istəyirsiniz? Yəni, hamının dərdi özünə bir fil yüküdür, hamının dərdi var. Dərdimi mən heç vaxt bölmək istəmirəm. Heç sevincim olanda sevincimi bölərəm. Sevinci böləndə çoxalır, qəti qorxusu olmur. Ona görə də bugün əminin tək oxuyub yormaq istəmirəm. Bir populyar sənətkərlər var, biri aşıq xanəndə, biri xanəndə. Hər ikisinin məsləhət olsa dəvət edəyim, istəyirəm onlarla bir deyişəm, döyüşəm. Olarsa da. Əlbəttə. Just
Çünkü bu koca emini sen fırfıra baz eylemsen. Dünyanın ezelden budur adeti, bedene yük olar baş kocalandı. Heç kimin əbədi olmur qüvvəsi, özünü göstərir yaş qocalandı. Sənə dediyinə görə bir göz görməz gözünə çeşmək taxarsan, bulanlıq su kimi səssiz axarsan qanı. Mənzura xanım kimi gözəllərin dalınca yanıb baxarsan, kana gəlməz gözlə qaş qocalandı. Əbiyəm avuçuyam mən, demə qocalmışam mən. Hərdən bir qızlar ilə, hərdən bir sizin ilə duetlər oxuyuram mən, qəti qorxusu yox, uyam anaman. Eşkin deryasından mən necə üzüm? Eşkin deryasından mən necə üzüm? Əlacım ona qalıb ki, əlimi üzüm. Beləm Teybur, o sənin üzüm, bu İlqarını danan, ey İlqarını danan, sən, sən olmadan, aman, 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 sən olmadın. Bu gözəllik sənə hardan, kim yaradıb gözəl səni, paymısan pərdərdi qardan, kim yaradıb gözəl səni? Sən dünyaya gələn günü günəş utandı çıxmağa, cəmalını görmək üçün axşam ay gəldi baxmağa. Bu gözəllik sənə hardan, kim yaradıb gözəl səni? Paymısan pərdərdi qardan, kim yaradıb gözəl sən? Aynı gecəl sən günə tökəmən, İfalar olur. Teymur burada olanda ansamblinə. Teymur, salamlayırıq sizi. Bizim musiqiçilər hər zaman deyirlər ki, müğənnilər deyirlər ki, demək ki, biz bugün həqiqətən istədiyimiz kimi oxuya biləcəyik. Çünki o təbi sizdən alırlar. Elə indi sizin o təbinizlə istərdim ki, eşidək sizi də. Buyurun. Sənin üçün yaşayıram, mənim dəniz arzularım.
geceleri sızlayıram. Axı sənə necə çatım, sinəmə çəkmisən dağı, yananı, yananı. Bəxtim qara telin kimi, qananı, qananı. Ay sinəmə çəkmisən dağı, yananı, yananı. Bəxtim qara telin kimi, qananı, qananı. Mənim dəniz arzularım, mənim dəniz arzularım. Axıl sənə necə çatım, mənim dəniz arzularım. Ay mənim dəniz arzularım, mənim dəniz arzularım. Axı sənə gecə çatıb mənim dəniz arzularım. Bahar ömrü heçə verdim cavan ömrü, ümidlər sonda ölürmü mənim dəniz arzularım. Payız qovur bahar ömrü heçə verdim cavan ömrü, ümidlər sonda ölürmü mənim dəniz arzularım. Sinəmə çəkmisən dağı, yaranı, yaranı. Bəxtim qara telin kimi, qananı, qananı. Ay sinəmə çəkmisən dağı, yaranı, yaranı. Bəxtim qara telin kimi, qananı, qananı. Mənim dəniz arzularım, mənim dəniz arzularım. Axı sənə necə çatım, mənim dəniz arzularım. Ay mənim dəniz arzularım, mənim dəniz arzularım. Axı sənə necə çatım, mənim dəniz arzularım. Gülüm haya yaşığında, dünya səni yaraşığında. And içirəm sənə əzizim, həmşə varam sənin yanında. Haya yaşığında, dünya səni yaraşığında. And içirəm sənə əzizim, həmşə varam sənin yanında. Cəmalını görmək üçün axşama gəldi baxmağa. Sən dünyaya gələn günü günəş utandı çıxmağa. Cəmalını görmək üçün axşama gəldi baxmağa. Adını yüreklərə, səsini küləklərə, bəxtini təkcə mənə yazan Allahın var. Sənin yaraşığında and içirəm sənə əzizim, həmişə varam sənin yanında. Ay ay aşığında, dünya sənin yaraşığında. And içirəm sənə əzizim, həmişə varam sənin yanında. İstəyirəm gələnsən sevdiyimi, gidənsən elə hala. Düşmüşəm gəlib özün görəsən. İstəyirəm gələnsən sevdiyimi, düşmüşəm gəlib özü görəsən. Ay ömrümün baharı, güllərimiz oldu gəl. Ay eşqimin dibarı, əsnətməni yordu gəl.
gecəm əlimdə isin əlinə İsmətimdir bu gecə Sınav çəkim telinə İstəyirəm dənəsən Sevdiyimi dinəsən Elə hala düşmüşəm gəlib özüm dinəsən İstəyirəm dənəsən Sevdiyimi dinəsən Elə hala düşmüşəm gəlib özüm Qoluşsun Sıxım səni bağrıma Bu ayrılıq savuşsun Ehliyyətimdir bu gecə Əlimdə isin əlinə İsmətimdir bu gecə Sıval çəkim telinə İstəyirəm gələsən sevdiyimi Gələsən elə hala düşmüşəm gəlib özün görəsən Yarım istəyirəm gələsən sevdiyimi Gələsən elə hala düşmüşəm gəlib özün görəsən Təşəkkür edirik. Çox sağ olun. Təşəkkürlər. Çox sağ olun. Nəzər xanım, buyurun. Davam edirik. Elə bu alqışlarınızla Mənzərə xanımı dəvət edirik səhnəyə. Nə gözəl bir mahnım var, mən ölə bilərəm. Ölə bilərəm. Ölə bilərəm? Bəli, o mahnı gəlsin. Çoxdan da ifa eləmirdim. Bugün ifa eləyirəm. Ölə bilərəm.
Teşekkür ederim. Çok sağ olun. Sağ olun. Gözler. Gözler. Mustafa Aysen'e selam vereceğim. Belə deyək də, indi burada hamı oxuyan bilənlərdir, canlı. Tema mənim də buradadır. Aşıq xanım, Zülfiyyə xanımın bugün bir saz ifaçısı. Adınız nədir? İlqar. Xoş gəlmişsiniz. Hə. İlqar. Bu gitara ilə ifanı çox işitmişik. O sazla... Olur mu belə muğam? Əlbəttə. İndi necə olur da? Bilirəm, olur, amma necə olur, indi onu... Şurdur. Aha. Müzik
yarın boyun qucaqladım, yar ağladım, mən ağladım. Yarın boyun qucaqladım, yar ağladım, mən ağladım. Yığıldı qolum qonşular, zar ağladım, mən ağladım, mən ağladım. Dərdimi söylədim tara, üzümlər oldu para para. Dərdimi söylədim para, simlər oldu para para. Yavaş yavaş sızıldadı, tar ağladı, mən ağladım, tar ağladı, mən ağladım. Ürəyimdən xəbərsiz itirdim özüm səni. Ürəyimdən xəbərsiz İtirdim özüm səni, boylanıb yola düzə axtarır gözüm səni. Səlaşım var mən dəniz, ayrılmışıq niyə biz, ayrılmışıq niyə biz. Yenə özündən xəbərsiz, yenə özümdən xəbərsiz axtarır gözüm səni, gözüm səni. Gözəlli göyçəkli dünyada bir sən, yuxudan doymaram yuxuma gəlsən. Gözəlli göyçəkli dünyada bir sən, yuxudan doymaram yuxuma gəlsən. Bir dəfə ruhuma təsəlli versən, bir dəfə ruhuma təsəlli versən, yüzün həsrətində qalaram gülüm. Gülüm nə gözəllikdə yaranmısan sən, gülüm nə gözəllikdə yaranmısan sən. Qəlbində gül eşqi, gül məhəbbəti, qoru bu eşqi dumandan səndən. Heç zaman ötməsin gül məhəbbəti, heç zaman ötməsin gül məhəbbəti. Zülfiyyə xanım buyur. Yarım boyun qucaqladım, yar ağladı, mən ağladım. Yığıldı qonum qonşular, zar ağladı, mən ağladım. Dərdimi söylədim para, simlər oldu para para. Yavaş yavaş sızıldadı, tar ağladı, mən ağladım. Dedim ki, haq mənimkidir, başımı çəkdilər dara. Təlat kəsəndə boynumu, dar ağladı, mən ağladı. Cəhəriyəm boyum bala, dərsinəm də qala qala. Yar canıma ala ala, yar ağladı, mən ağladı. Yar ağladı, mən ağladı. Ana ana, taze taze naz eden bu mehligaler tazedi. Eşki sevdalar taze, dilrubalar tazedi. Tazeden saldı zemini kovgaya tazele. Heç naibi kalbim nevaler tazedi. Keşti Mecnun dövrü, köhneldi söz leylaları.
tazədir bir Misal var xəlqara Sağlığında qiymət verin insanlara Bülbül olar qəfəsdə yarım Bülbül olar qəfəsdə yarım Kim olar mən həvəsdə yarım Kim olar mən həvəsdə yarım Bir gözəl qız sevmişəm yarım Sevmişəm yarım, gələm qaş boyu bəzdə yarım Gələm qaş boyu bəzdə yarım Sevirəm səni, əli incitmə məni Sevirəm səni, əli incitmə məni O yana qırıncılığı, çəhdi üstümə Qoyuzə vurmasın keçən günləri Mən qadir bilən əməz əldənləri Sizinlə yetişdi kəmala gözlə Əcəl, əcəl Əcəl Çox sağ olun Dəyərli qonaqlar, Əlikram Bayramov, Mənzurə xanım, Zülfə xanım, Teymur Mustafayev, Respublikan xalq artisti, Avdı Musayev, təşəkkür edirik sizə vermək tamaşaçılar. Bugünlük sizinlə sağollaşırıq, özünüzə yaxşı baxın, inşallah qismət olsa görüşərik.